Qarabağ kanalının Yevlaxdan keçən hissəsində bənd uçub. Kənd sakinləri taxıl biçininə hazırlaşdıqları vaxtda belə bir hadisə olaraq xeyli ziyan vurub. Hadisənin baş verdiyi gün dünən əraziyə ağır texnika cəlb edilib, dağılan hissənin bərpa edilməsi istiqamətində işlər aparılıb. Sözü gedən işlər hansı mərhələdədir? Əməkdaşımız Şöhrət Eyvazov hazırda həmin ərazidədir. Ətraflı məlumatı elə ondan alacağıq. Salam Şöhrət, buyurun, eşidirik sizi. Salam, hər vaxtınız xeyir. Bəli, biz hadisə baş verən rayondayıq. Yevlağın Çolanı kəndi yaxınlığında Qarabağ kanalı dünən bəndi uçmuşdu və kadrlardan da siz görürsünüz ki, bu kanalın əsas uçma səbəbi, ara sıra belə mütəmadi belə hadisələrin baş vermə səbəbi kanalın sahillərinin torpaq bənddən ibarət olmasıdır və buna görə də belə ara sıra belə suların sızması, toplaşması nəticəsində belə hadisələr baş verir və dünən də dediyiniz kimi Çolanı kəndi yaxınlığında su sızması nəticəsində sahillərin biri uçmuşdu, sağ sahili və aidiyyatı qurumların koordinasiyalı fəaliyyət nəticəsində axşam saatlarına qədər bura həm ağır texnikalar cəlb edildi, həm beton parçaları gətirildi və artıq dünən ilə axşamdan bizə məlumat veriblər ki, kanalın həmin o sızmış yeri tam bərpa olub. Bunu da bildirmək istəyirəm ki, bu ilin əvvəllərində dövlət başçısının müvafiq sərəncamı ilə həmin bu Qarabağ kanalının da yenidən qurulması haqqında sərəncam verilib və ümid edirik ki, Qarabağ kanalının yenidən qurulması baş verdikdən sonra bu cür hadisələrə də şahid olmayacaq. Çünki keçən ildə xatırlayırsınızsa, biz televiziya tamaşaçılarımıza da çatdırmışdıq. Qarayüslü, Bərdənin Qarayüslü kəndi yaxınlığında da belə su sızması olmuşdu və onda hətta kəndin evlərini də, bəzi yerlərini, həyətlərini də su basmışdı. Vurladığım kimi artıq hadisənin nəticələri aradan qaldırılıb, kanalın əvvəlki fəaliyyəti bərpa edilib. Qalan o dəyən ziyan və digər hadisələrin nəticələrin hesablanmasından bağlı isə müvafiq qurumlar işlərini davam etdirirlər. Çox sağ olun Şöhrət, məlumata görə təşəkkür edirəm.